Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Allahumma subhanaka la ilma lana illa ma 'allamtana innaka antel alimul hakim. Allahumma salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve sahbihi ecmaîn. Amma ba'd. Selamun aleyküm ve rahmetullah ve berekat. Deməli əziz qardaşlar, Allah tebaraka ve taala Quranda qəlbi Quranda qəlbi vəsfləndirib. Yəni qəlb var, ölü qəlb var, diri qəlb. Yəni belə olduğu halda alimlər deyirlər ki, inqasama bi hasabi zalik ila thalathati aqsam. Qəlblər 3 qismə bölünüb. Yəni qəlblər, insanların qəlbləri 3 qismə bölünüb. Al-qalbu sahih, yəni səhih olan qəlb, yəni o hansı ki, o qəlb qiyamət günü nicat tapacaq. Və başqa cür alimlər deyə səlim qəlb. Yəni, səhih, səlim eyni mənadadır. Və qalbul meyyid, meyyid olan qəlb. Və bir də və qalbul mərid, xəstə olan qəlb. Yəni, dördüncü sinif qəlb yoxdur, qardaşlar. Qəlb üç siniflə vəsf olunur. Və birincisi, müəllif buyurur, əl-qalbul sahih, səhih olan qəlb. Nədir bunun tərifi, qardaşlar? Yəni, səhih qəlb kim, yəni kim... İndi yəni tərifi oxuyanda, yəni kim bilə bilər ki, onun qəlbi, yəni köksündə olan qəlbi səhihdir, səlimdir, sağlamdır. Nədir tərifi? Buyurur ki, "Huval qalbu səlimul ladzi la yancu yawmal qiyamati illə men atallaha ta'ala bihi." Bu o qəlbdir ki, bu səlim qəlb o qəlbdir ki, ancaq Allahın qarşısına, Allahın huzuruna bu qəlblə gələn nicat tapacaq. Allah Taala buyurur, "Yawma la yanfa'u malun və la banun." O gün övlad Yəni, oğul, uşaq və mal, var dövlət fayda verməyəcəkdir. İllə mən ətəllaha bi qalbin səlim. Yalnız səlim, yəni həmin bu səhi qəlblə gələndən başqa. Və qilə fi tərifihi, alimlər bu səlim, səhi qəlbin tərifi olaraq deyiblər ki, İnnəhul qalbul ledi səlimə min kulli şəhvə, tuxalifu əmrəllahi və nəhiyə. O qəlbdir ki, o qəlb, Səlim, salamat qalıb Allah Taalanın nəhilərini etməməkdən, yəni Allah Taalanın əmrlərini və nəhilərini müxalif olmaqdan salamatdır. O qəlb ki, yəni Allah Taala əmr edəndə əmri icra eləyir və o qəlb ki, nəh gəldisə artıq eləmir. Bu, səlim qəlb. Və min kulli şübhətin tuaridu xəbara. Və o qəlbdə artıq şübhə yoxdur. Allah Taalanın xəbərini inkar eləsin, şəkk eləsin. Yəni qəlb var ki, Allah qorusun, haqqı eşidəndə qəlbinə nəsə daxil olur. Şübhə eləyir, etiraz eləyir. Bax, bu qəlb, səlim qəlb sahibi bundan münəzzəhdir. Səlim qəlb sahibi Allah Taalanın xəbərini, Allahın xəbərinə şübhə eləmir, qardaşlar. Və səlimə min ubudiyyəti məsiva və qəlbi salamat qalıb Allahdan başqasına ibadət etməkdən. Və əmsil fəxalləçəd ubudiyyətəhu lilləhi tealə iradətən və məhəbbətən və təvvəq və təvkilə və inəbətən. Və ya o qəlb yalnız Allaha təvəkkül edir. Və yalnız Allaha qayıdır və yalnız Allaha ümid edir. Yəni qəlbdə başqası yoxdur. Bu səlim qəlbdir və yalnız Allahdan qorxur. Fəin əhəbbə əhəbbə fillə. O qəlb sahibi, o qəlbin sahibi olan insan sevəndə Allah üçün sevir. Və qəzəblənəndə də Allah üçün nifrət edir insana. Və in əətə əətə lillə. Nəyisə verəndə kiməsə Allah üçün verir. Yəni, başqa dünya məqsədlərinə görə verilmir. Və nəsə alanda o qəlb sahibi Allah üçün alır. Yəni, o qəlbin sahibi yəni ancaq Allaha tanıyır. Bu, səlim qəlbin tərifidir. Ancaq Allaha tanıyır. Ona görə və həmçin buyurur ki, وَاِنْ مَنَعْ مَنَعَ لِلَّهِ فَلَا يَتَقَدَّمُ بَيْنَ يَدَيْهِ بِعَقِيدَةٍ وَلَا قَوْلٍ وَلَا عَمَلٍ Allahın, Allahdan qabağa heç bir şey salmır. Allahdan qabağa, yəni Allahın əmrindən, Allahın sözündən, Allahın... Yəni, Allahın əmrindən qabaq heç nəyə salmır o qəlb sahibi. Yəni, hər bir şey nə var ki, həyatda hamısını ikinci növbəyə salır. Birinci, Allah Taalanın əmridir. Ona görə Allah Taala buyurur ki, Ya eyyuhəlləzina əmənu, lə tuqaddimu beynə yədiyilləhi və rəsuli. Ey iman gətirənlər, Allah və rəsulundan qabağa keçməyin. Və o qəlb sahibləri Allah və rəsulundan qabağa keçmirlər. Və bu, birinci qəlb sahibidir, qardaş, hansı ki, səlim qəlbdir, səhi qəlb. Və ikinci qəlb sahibi, Əl-qalbul meyyid. Yəni, qeyd etdi ki, qəlbə üç cür olur, qardaşlar. Yəni, dördüncü qəlb olmur. Yəni, qəlb üç qismdən vəsiflənir. İkincisi, meyyid. Yəni, ölü olan qəlbdir.
Yəni o qəlb artıq ölüdür. O qəlb hansıdır qardaşlar? Ölü olan qəlb. Və huvə diddul qalbu səlim. Səhi, səlim olan qəlbi tam əksidir. Tam əksidir. Fə huvə lə yərifu rabbəhu. Rəbbi tanımır. Yəni qəlb Allah qorusun, Allah hamımızı qorusun qardaşlar, Allahı tanımır. Bir dəfə Allah Taalanın adını çəkməyib. Bax o qəlb sahibləridir. Və lə yəbuduhu bi əmrihi. Allah Taalanın əmrinə itaat eləmir. Və Allah Taalanın razı və sevdiyi qaldığı şeyləri eləmir. Bəl huvə vaqifun ma'a şəhvatihi. O qəlb sahibləri şəhvətlərinə görə yaşayırlar həyatda. O qəlb sahibləri dayanıblar şəhvətlərinə görə. Yəni şəhvət nə dedisə eləyir. Yəni nəfsi havası, nəyə çağırırsa onu eləyir. Yəni Allah yoxdur. Yəni insan qəlbi ilə Allahı tanımır. Və law kana fiha saxat rabbuhu və ghadabu fa huwa la yubali. Əgər baxmayaraq ki, o qəlbin istəyi nəfsi Allahın qəzəbidir. Allahın qəzəbinə aparan şeydir, fikir vermir buna. Eləyir onu. Yəni fikirləşmir ki, Allah Taala'nın rızası, bir də Allah Taala buna razı olmaz. Bir də Allah Taala buna qəzəblənər. O qəlb buna baxmır. Ölü qəlb. Ölü qəlb artıq eləyir. Nəfsi, şəhvəti nəyə çağırırsa hamısını eləyir. Və huva mutəəbbid li qeyrilləh. Artıq bu qəlb sahibi deyir alimlər, Allahdan qeyrisini ibadət edəndir. Yəni artıq çevrilib nəfsinin quluna. Artıq çevrilib nəfsinin quluna. İn əhəbbə əhəbbə li hava. Nəyisə sevəndə havasına görə sevir. Allah qorusun. Nəyisə sevir həyatda, havasına görə sevir. Və nəyisə nifrət edəndə havasına görə nifrət edir. Havasına görə. Və sonra buyurur ki, a'ta li havahu. Nəsə verəndə havasına görə verir. Mənə xoş oldu, mənə ləzzət elədi, mənə misal üçün bu cür yaxşı olur. Yəni Allahı fikirləşmir. Allahın əmrinin, Allahın qəzəbini fikirləşmir. Və həmçinin verməyəndə də nəfsi istəmir deyə vermir. Yəni birbaşa nəfsi bunu ələ alıb. Nəfsinin əsirinə çevrilib. Ona görə Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, həqiqi əsir düşən insan nəfsi havası onu əsir alandır. Yəni nəfsin havası, nəfsin istəyi nə deyirsə hamısını eləyirsən. Artıq sən çevrilmişsən nəfsinin əsirinə. Yəni nəfsin səni əsir alıb. Və buyurur ki, hətta və əhəbbə iləyhim min rıda məvləhu fəlhəva imamuhu və şəhvətu qaiduhu. Və onun imamı, o nəfsin sahibinin imamı, başçısı havasıdır. Nəfsi istəyidir. Və onu sürücüsü şəhvətdir. Yəni şəhvət onu hər aparır istəyir. Hər istəyir aparır o nəfs sahibini. Sürücüsü şəhvətdir. Və sonra buyurur ki, əgər Allah Taalanın haradasa eşitsə ki, Allahın razılığı var və haradasa eşitsə ki, burada Rəbbin əmridir, heç ona məhəl qoymaz o qəlb sahibi. Çünki orada artıq Allah Təbaraka və Təalənin razılığı, yəni Allahı tanımaq yoxdur. Və yəttə bi kulli şeytanı murid. Əd-dünyə tux vəl-həva yusimuhu əmmə sivəl batil və yu'mihi. Və onun nəfsi havası, qardaşlar, bütün haqları ona batil olaraq görsədib və bütün batili haqq olaraq görsədir. Bütün batili haqq olaraq görsədir. Fə müxalətətü sahibu həzəl qalb. Bu qəlb sahiblərinlə oturub ünsiyyət qurmaq, qarışmaq xəstəlikdir. Və onlardan müşavirə etmək zəhərdir. Zəhərli bir şeydir. Və onlardan oturmaq məclisdə həlakdır, qardaşlar. Ona görə bu qəlb sahiblərinlə yaxınlıq ünsiyyət qurmaq olmaz. Yəni, hər bir halda həlak olacaqsan. Ona görə kimin ki qəlbi ölüdür, o insanlardan uzaq dayanırsa. Və üçüncüsü, o qəlb sahibləridir ki, o qəlb xəstədir. Var ölü qəlb, var xəstə qəlb. Və bu da odur ki, xəstə qəlb. O qəlbdə Allah da var və o qəlbdə nəfsin payı da var. Və bəzən, yəni Allah da imanı gücdü olanda Allah da alanı üstün tutur və şəhvəti üstün olanda artıq nəfsi istəklərini üstün tutur. Bura deyilir xəstə qəlb. Deyirlər qəlbi xəstədir. Yəni bəzən Allahdandır, bəzən nəfsi istəklərinlə. Ona görə yəni insan buna da fikir verməlidir. Və sonra buyurur ki, rahimehullah, aləmətü sıhhatul qalb. Yəni insanın səhih qəlbinin əlaməti var. Yəni əlamətlərlə bilmək olar ki, sənin qəlbin səhihdir, yoxsa xəstədir. Buyurur ki, rahimehullah, bu dünyaya bel bağlamayıb axirət
həyatını fikirləşmək. Yəni kimin ki qəlbi, hansı insan ki bu dünyaya bel bağlamayıb, axirət həyatını fikirləşirsə, artıq onun qəlbi səlim olan qəlbdir. Yarhamukallah. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm İbn Omara buyurur ki, "Kun fi dunya ka annaka gharib aw abir sabil." Sən bu dünyada sanki qərib kimi ol. Qərib kimi yaşa. Və ya yoldan keçən bir insan kimi. Yəni dünyaya çox bağlanma. Yəni dünyaya bağlanıb dünyanın hərisinə çevrilmə. Yəni bu dünyada qərib kimi ol. Ona görə alimlər buyururlar ki, səlim, yəni səhih qəlbin əlaməti odur ki, bu dünyaya çox bağlanmayıb axirəti fikirləşir ancaq. Və həmçinin səlim qəlbin əlamətlərindən odur ki, ənnəhu izə fədəhu virduhu əv ta'at minə ta'at vəcədə lizəlikə ələmən ağza min təəllümül həris bi fəvati məliyi və fəqdihi. Səlim qəlb sahibi Allaha itaətdən hər hansı bir itaət əməli itirəndə dəhşətli bir vicdan əzabı çəkir. Səlim qəlb sahibi hər hansı bir itaəti davamiyyətli şəkildə edirdisə və sonradan onu edə bilməyəndə əzab çəkir. Narahat olur. Qəlbi sıxılır. Necə ki, bir dünya malına bağlı olan insan malını itirdiyi kimi necə əziyyət çəkirsə, narahat olursa, ondan daha şiddətli bu qəlb sahibləri itaəti etməyəndə narahat olur. İtaəti etməyəndə narahat olur. Bir qardaş, bir insan hər hansı bir itaəti etməyəndə qəlbi sıxılmırsa, narahat olmursa, yəni hüzülmürsə, artıq onun qəlbi səhih qəlb deyil, qardaşlar. Yəni səhih qəlb sahibi əlaməti odur ki, yəni itaətlərindən nəsə əməl edirdi itaət. Onları bu gün etməyəndə, misal üçün, sübh namazdan daima gəlirdi, bir gün gəlməyəndə artıq narahat olur. Bu narahatçılıq gəldisə, yəni hüzün çəkdinsə, peşman oldunsa, sıxıldınsa artıq sənin səhih qəlbin əlamətidir. Yox, əgər adi bir şeydirsə, o deməkdir sənin qəlbin, yəni səhih qəlb deyil. Həmçinin əlamətindən, ənnəhu yeştağu iləl xidmə, o qəlb sahibi darıxır Allah Taalaya itaət etmək üçün. Yəni, əgər qəlbin darıxırsa, yəni insan itaət üçün darıxıb, namaz üçün darıxıb, oruz üçün darıxıb, salih əməllər üçün darıxırsansa, bil ki, sənin qəlbin səhihdir. Yox, salih əməllər səndən, yəni sən salih əməllər sənə əziyyət verirsə, salih əməllərdən qurtulmaq istəyirsənsə, çəş cibini edin qurtarın, canım qurtarsın. Əgər budursa, artıq sənin qəlbin salamat deyil, qardaşlar. Salamat səhih qəlb sahibləri əlaməti odur ki, sən artıq Allaha xidmət etmək üçün, qulluq, yəni itaət etmək üçün darıxırsan. Darıxırsansa, misal üçün, ümrə, həc. İnsan həcdən qayıdıb gəlib, artıq qəlbi oradadır. Yəni insan darıxır orada Allah Taala itaət etmək üçün, ibadət etmək üçün. Bu qəlb, həmçinin də gündəli ibadətlər, namaz. Yəni zöhr namazından çıxdınsa, əsr namazı üçün darıxırsan artıq. Əsrdən çıxdınsa, məğrib üçün darıxırsan. Və işadan qutaran kimi arzusunda sanki, subhanallah, Allah məni oyatsaydı, sübh namazında iştirak edərdim. Sübh namazının fəziləti, sübh namazını mələklər müşahidə edir. Sübh namazının sünnəti dünya və içindəkindən xeyri idi Peyğəmbər sallallahu əleyhi və səlləmə. İnsan darıxır bu, yəni fəzilətlər üçün. Artıq bu darıxma gəldisə, bir iki insanın qəlbi səlim olan qəlbdir, qardaşlar. Necə ki, alimlər deyir ki, kəmə yeştəqül cəi ilə ta'ami və şərab, az insan yeməyə və suya darıxdığı kimi deyir, o insanın qəlbi deyir, itaətə deyir, darıxmalıdır, deyir. Necə insan acanda su istəmir, ürək pat deyir, susuz, hətta yemək üçün. Yəni, harda olsa yemək gedər onun arxasınıza. Belə darıxdığı kimi ondan da şiddətli dərəcədə, deyiblər ki, alimlər, o qəlb Allaha itaət etmək üçün darıxmalıdır. Həmçinin əlamətlərindən ən yəkunu həmmuhu vahidən. O insan qəlbi, yəni səhih qəlb sahibi olan insanın bir dərdi var, qardaşlar. Yəni, himməsi, marağı birdir həyatda. Nədir? Və ən yəkuna filləhi, yəni fi taətillə. Həyatı Allaha itaətlə sürsün. Həyatını, yəni o insanın bir dənə himməsi var həyatda. Marağı bir dənədir. Yəni həyatda həyatını Allaha itaətlə sürsün. Yəni qorxur ki, o qəlb sahibi daim qorxur ki, birdən mənim həyatım dəyişilər. Birdən mənim həyatım itaətlə keçməz. Və bu artıq belə olsa, bilsin ki, qəlbi səhihdir. Və həmçinin əlamətlərindən alimlər qeyd edirlər ki, ən yəkun əşəhhu bi vaqtihi, ən yudhibə da'i'an kə əşəddin nəsi şuhən bi məlihi. Dəhşətli dərəcədə vaxtının zay keçməsinə paxıllıq etməlidir. Vaxtının zay keçməsi paxıllıq. Yəni insan paxıldır. Vaxtını boş yerə sərf etməyə.
bağlılıq eləyir. Yəni həqiqətən o insanlar ki, var öz malını xərc etməyə bağlılıq edir, ondan da daha şiddətli bağlılıq. İnsan paxıl olmalıdır ki, vaxtım zay olmasın, Allaha itaətdən birdən Allaha itaətdə keçməz. Və o vaxt üçün paxıl olmalıdır insan. Bu artıq səlim qəlbin əlamətidir. Və həmçinin alimlər buyurur ki, ən yəkun idə daxilə fi salati zəhəbə anhu həmmuhu və qəmmuhu bi dunya və vəcədə fihə rahətəhu. Namaza daxil olduqda bütün kədəri, qəmi, qüssəsi gedər və namaza rahatlıq tapır və qəlbini sevinç bürüyər qardaşlar. Bu, sağlam qəlbin əlamətidir. Yəni, namaza daxil oldu, yəni insanın həyatda problemləri var, sıxıntıları var, hüznü var, borcu var, imtihan olunur. Namaza daxil olanda artıq hamısı qalxır. Namaza daxil olanda hamısı qalxır. Əgər bu qalxdısa, yəni namazla rahatlaşdısa, namazdan sonra qəlbini sevinc bürüdüsə, artıq bu insanın qəlbi salamatdır ki, namazla rahatlaşır. Və sonra, alimlər buyurur ki, səlim qəlbin, yəni sağlam qəlbin bu hamısı əlamətlərdir, qardaşlar. Buyurur ki, "Ənnəhu lə yəfturu an zikrihi rabbəhu və lə yəsəmu min xidmətihi və lə yənəsu bi qeyrihi illə bimən yədulluhu aleyhi və yəzquruhu bihi." Rəbbini zikr etməkdən yayınmır insan heç vaxtı. Yəni, belə bir vaxt olmur ki, yəni 5 saatdır ötüb, artıq bu dil Allah talan zikr eləməyib. 5 saatdır, 6 saatdır, 3 saatdır. Yəni, zikirdən boş qalmır vaxtı. Bu insan, bu qəlb sahibi artıq səlim qəlb sahibidir. Ona xidmət etməkdən, əgər Allaha xidmət etməkdə ağırlıq hiss etsən, yəni Allaha itaət etmək sənə ağırlıq yükdürsə, artıq sənin qəlbin səhih qəlb deyil, qardaşlar. Yəni yük olmamalıdır, sevinc olmalıdır. Ona görə Şeyxülislam İbn Teymiyyə rahimehullah daima deyərdi ki, Allah Taala şəkurdur, şəkur. Yəni kim ona nəsə edirsə, onun üçün əməl, mütləq onun əvəzini verir. Yəni, sən Allah üçün salih əməl etsən, Allah da Allah əvəzində sənə o salih əməlin şirinliyini daddırır, zövq verir sənə. Əgər sən o zövqü dadmırsansa, artıq elə bir əməl sənə ağırlıqdır. Kimə ki, əməl ağırlıq edir, salih əməli ağırlıq edir, sanki salih əməl edəndə yük daşıyır. Namaz qılanda elə bir ki, boynunda yük var. Qurtarmaq istəyir. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm namaza çağıranda vaxtında olan münafıqlər deyirdilər ki, "İnnəkə lətəd'u ilə şeyin azim." Sən bizi çox ağır bir şeyə çağırırsan. Biz qılanmarıq namaz. Münafıq idi. Ağırlıq edirdi ona. Yox, namaz əgər sənə sevinç verirsə, yəni namaz sənə ağırlıq. Nə ki namaz? Ümumiyyətlə salih əməllər sənə ağırlıq gətirmirsə, sənin qəlbin qardaşlar salamatdır. Və başqası ilə fikirlərin, yəni səhih qəlbin əlaməti. Başqası ilə könlünü açmaq istəyirsə, yəni kiminsə yanına gedirsə, baxır. Yanına getdiyi adam bunu Allahı xatırladacaqsa oturur. Xatırlatmayacaqsa, Allahdan uzaqlaşdıracaqsa, o qəlb sahib heç vaxt gəlib oturmur ondan. Yəni könlünü açmır ondan. Bax bu səlim qəlbin əlamətidir. Və sonra yəni müəllif danışacaq qardaşlar, yəni sumumul qalb əl-ərbə, qəlbin zəhərləyən qəlbi zəhərli edən şeylər dörddür. Və bu da qalsın inşallah gələn dərsə, yəni Allah da alın eşitli faydalardan etsin. İnşallah Allahdan istəyirəm ki, yəni eşitlərinə çox faydalı etsin. Və sallallahu aleyhi və səhbi əcməyin. İxlasla.com saytı tərəfindən təqdim olundu.